Salam, hər vaxtınız xeyir, hörmətli Qarabağ Azərbaycandır kanalının izləyiciləri. Bugün xalqımız, ölkəmiz daha bir igid oğlunu, vətən müharibəsi qazisini itirdi. Hadisə paytaxtının Binəqədi rayonu Xocasən qəsəbəsində qeyd alınıb. Laçın rayonundan olan məcburi köçkün 24 yaşlı Atabala Xalidoğlu Hümbətov yaşadığı evdə özünü asıb. Onun özünə qəsd etməsinin səbəbi hələlik məlum deyil, bu barədə araşdırmalar aparılır. Qeyd edək ki, Atabala Hümbətov vətən müharibəsi iştirakçısıdır. O, Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlının işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə fəal iştirak edir. Allahdan qazimizə rəhmət diləyirik, yeri cənnət olsun. Əziz Azərbaycanlılar, vətən müharibəsi iştirakçılarımız, qazilər, şəhid ailələri, sizdən bolluca qazilərimizə dua etməyi və kanalımıza abunə olub bizə dəstək olmağı xahiş edirik. Bir daha Allah rəhmət eləsin.